Həftəlik bürclər Oğlaq, Boğa, Qız bürclərinin torpaq ünsürləri 16 martdan 23 marta doğru nələr gözləyir? Oğlaqlara başlayaq. Oğlaqlar yenə biz maddisal borclarımız, maddisal yüklənməyimiz, maddisal özümüzü parçalamağımız zaman çərçivəsində doğru ümidsizliyə gedir. Əgər bacarırsınızsa maddisal dəngənizi düzəldin. Əgər bacara bilmirsinizsə zaman çərçivəsinə doğru bir müddət geriyə çəkilin və maddiyatın mübadiləsini etməyin. Və bu maddisal mübadiləsinin ən aşağısı 27 marta qədər etməyə ehtiyac yox. Çünki bizim hər israf etdiyimiz pul bizim şans olaraq, güc olaraq daha da bizi parçalamış, yarımçıq vəziyyətdə qoyacaq. Çünki pulla bağlı belə deyim də 3 gün çərçivəsində martın 23-nə qədər də ola bilər. Böyük bir yüklənmələrə, böyük bir israfa səbəb ola bilər ki, bir müddət çərçivəsində hansı yola gedəcəyimizi, özümüzü necə aktivləşdirəcəyimizi, dəngəmizi necə sağlayacağımızın balansını itirəcəyimizi göstərir. Şəxsiyyətlə əlaqədar olaraq oğlaqlar keçmişdən bağlı xəbərlər əldə edə bilərsiniz. Keçmişdən olan insanlara doğru meylənə bilərsiniz. Çünki yeni ayın da aktivləşməsi retro şəklində aktivləşir və sizi daha da meylləndirə bilər. Özünüzün keçmiş qorxularınıza doğru çevirə bilər. Bunlara fikir verməsiniz. Sağlamlıqla əlaqədar xoşuma gəlməyən boynumuzdan, döz onurğamızdan aşağı hissəsinin belə deyim də döngü hissəsinə doğru sinirsel belə deyim problemlərin normadan çoxluğu və mənə çatmayan nəfəs yollarımızda blokajların olmasıdır. Bunlara fikir verməlisiniz. Həftəlik olaraq ən vacib maddisal israfı, mədaxil və məxaricə fikir vermək lazımdır. Çünki 63% həftəvizi uğurlu edə bilərsiniz. Burada parçalanma var. Buğalara gələndə isə buğalar bu həftə yer dəyişməklə özünüzü transformasiya eləyəcəksiniz, yenilənəcəksiniz və bu həftə buğalar dəyişəcəksiniz, simanızı maskalanacaqsınız. Yəni insanlara əsl buğa olduğunuzu göstərməyəcəksiniz. Sanki insanların istədiyi kimi kamuflaj olacağınız bir vəziyyət, öz gücünüzü göstərəcəksiniz. İnsanları necə istəyirsə, həmin insan formasına keçməyinizi bildirəcəksiniz. Ailə ilə özünüzlə əlaqədar olaraq hər şeyin komfortunu, hər şeyin transformasiyası, ölüm kartı yenilənmə, dirilmə, başlama, öz küllərindən alovlanma deməkdir və bu həftə 2 dəfə yenilənməyiniz olacaq. Bir cümə axşamı yenilənəcəksiniz, bir dəftənin bazar günündən bazar ertəsinə keçən zamanda aktivləşmə, güclənməyiniz normadan çox olacaq və bu sizi çox gücləndirəcək. Balansınızda aktivləşdirəcəksiniz, özgüvəninizdə bərpa edəcəksiniz və yenilənmiş bir vəziyyətdə buğalar afərin. 91%-ə qədər həftənizi uğurlu edə bilərsiniz. Çox danışıb enerjinizi parçalamaq istəmirəm, çünki çox qəşəng gücünüz var və hər bürcə, hər insana doğru formalaşmağınız da yüksək səviyyədə olacaq. Çünki daxili gücünüz, inamınız, istəyiniz normadan çoxdur. Amma qız bürclərinə gələndə isə qız bürcləri bu həftə hər şeyi yerinə tuzdurmağa çalışacaqsınız. Mənə niyə belə etmirsən və məndən nə istəyirsən, hər şeyə cavab axtaracaqsınız. Sanki hər şey belə deyim də öz istədiyiniz kimi yönəltməyə çalışacaqsınız, amma bunu sevgi, istək çərçivəsində ən çox da istədiyiniz insanlarla bağlı balansı qura bilməyəcəksiniz. Həftənin sonlarına doğru pulla, maddiyyatla əlaqədar şanslarınız gəlir. Yeni bir alanda pul, maddiyyatla əlaqədar güclənməyiniz olacaq. Amma mənə çatmayan bir şey yarımçıqlıqlarınızın və fasilələrinizin boşluq olaraq, saniyə, saat olaraq çox güclü şəkildə olmasıdır. Yəni həftənin 2 gün işləyəcəksiniz, 3 günü dayanacaqsınız. Yəni sanki bilirsiniz necə zamanın israfını aktivləşdirmiş bir formanız olacaq. Bunun dəngəsini sağlamaq lazımdır. Enerjiniz gözəldir, şansınız, pul şansınız gözəldir. İnsanlarla çox kontakta girib çox danışmağa ehtiyac yoxdur. Çünki bu həftə sizin enerjilərinizdən istifadə edib təmiz enerjilərdən negativ enerjilərə doğru çevirə bilərlər. Məncə buna isə gərək yoxdur. Beyin və məntiqinizi tam stabil şəkildə aktivləşdirməlisiniz. Və yeni bir tanışlıq, yeni bir başlanğıc ola bilər qız bürcləri bu həftə ətrafınızda. Fikir verin, pis deyil. Çünki aşiqlər kartı gəlirsə, bu insan sizin daxil enerjilərinizə, sevgi hisslərinizə, qəlb enerjilərinizi aktivləşdirə bilər. Ümumi həftəlik 76%-ə qədər qız bürcləri uğurlu edə bilərsiniz.